Beşer tarixində istisna sayılabiləcək bir hadisənin şahidi, hətta bəzi insanlar bu virusun yayılmasından sonra yeni dünya düzəninin qurulacağı haqqında danışır, bu pandemiyanın yeni bir dövrə müqəddimə olduğunu vurğulayırlar. Bu, özünə qayıdış fürsətidir. İnsanlar üçün bir ilahi mesajdır. Bunu bilməliyik ki, bu halın tezliklə bitməsi bizim davranışımızdan asılıdır. Allahın bu hadisələr vasitəsilə bizə hansı həqiqətləri çatdırdığını nə qədər tez anlasaq, bir o qədər bu bəladan tezliklə qurtula bilərik. Biz hal-hazırda belə demək mümkünsə, bütlərin qırılmasının şahidiyi, dünyaya hakim olan düzənin təqdim etdiyi dəyərlər sistemini laxladan bir hadisə, həyat prioritetlərinə yenidən baxma fürsəti yaranıb. Həyat da öz həqiqətlərini bizə bu şəkildə təqdim eləyir. Bir neçə əsrdir dünyaya mənfəət mərkəzli bir düzən aşılanır. Bütün texnoloji inkişaf, elmi texniki inkişaf insanın cilovlanmayan nəfsinin xidmətinə gətirilib. Mənfəət mərkəzli bir sistemin müəyyən mənada praktik olaraq çökməsinin şahidiyik. Həmin o mənfəətpərəslik, hedonizm, qısa müddətli ləzzətlərə hər şeyi fəda etmək düşüncəsi sanki bir anın içində mahiyyətini itirməkdədir. Hətta haqq kimi müqəddəs bir anlayış da qarşısına öz əlavə olunmaqla öz haqqın anlamını ifadə etməyə başladı. Dünyanın harasındasa haqsızlıq olursa, bu müasir insanı narahat etmir. Çünki ona əsrlərdir təlqin olunur ki, yalnız öz haqqın haqda düşün, öz haqqını müdafiə et. Belə bir toplum təbii ki, bir böhranlı vəziyyətdə supermarketlərə hücum eləyir və ancaq öz mənfəətini düşünür. Belə bir toplumda, belə bir cəmiyyətdə həmdərdlik, başqa insanları düşünmə bir dəyər hesab olunmur. İmam Səccad əleyhissalamın məşhur bir duası var. O duada Allahdan belə xahiş edir, belə istəyir. Deyir, İlahi, lə tuaddibni bi uqubətik. İlahi, məni bəla ilə ədəbləndirmə. Bəla bizə hər hansı bir mesajı çatdırır. Kamil insan arzulayır ki, başa düşməli olduğum şeyləri bəla gəlmədən öncə başa düşüm. Allah insan xoşbəxtliyinin nədə olduğunu bizə bəla dilinə izah edir. Quran-ı Kerimdə ayə var, Ricalun lə tulhihim ticarətun və lə bəyun ən zikrilləh. O kəslər ki, nə alışveriş, nə ticarət onları Allahı yad etməkdən çəkindirməz. Quran bunu deyirdi, amma biz anlamadıq. Başa düşmədik. Anlamadıq ki, işləmək, çalışmaq həyatın zərurəti olsa da, maddi nimətlər üstünlük təşkil etməməlidir. Hal-hazırda bu pandemiya, bu bəla bizə bunu anladır. Hər şey yanımızda, əlimizin altında olduğu bir halda ondan istifadə edə bilmirik. Hal-hazırda həmin o maddi nimətlərlə əhatə olunmuşuq. Həmin o maddi rifah, maddi sərvətlər bizim əlimizin altındadır, yanımızdadır, amma biz onlardan bəhrələnə bilmirik, istifadə edə bilmirik. Cümə surəsində buyurulur ki, İza nudiyə lissalati min yevmil cümua fəs'av ilə zikrilləh və zərul bəy. Cümə günü namaza çağrıldığınız zaman alışverişi buraxın və Allahı yad etməyə tələsin. Biz bunu vaxtında tərk etmədik. Hal-hazırda iş dəlimizdən çıxıb cümə namazı da. Bu iki nimətin hər ikisini itirmişik. Bütün bəşəriyyət bu vücudi önəmli suallarla qarşı qarşıyadır. Xoşbəxtlik bir virusu bizim əlimizdən ala biləcək şeylərdə deyilik.